Selamun aleyküm. Ben bugün Seysulan kendine ait görüntü hazırlamak istiyorum. Seysulan kendi Terter rayonunun Gapanlı kendinin 200-300 metre aralarında mesafe var. Bu Seysulan kendi 1921. yılın sayına göre 300 Ermeni yaşayıptı Seysulan kendinde. Tarihinde bu Seysulan kendinin Udinler yaşayıp bu kentte. Ruslar buraları yeğlenenden sonra Ermenileri strateji yerlere yerleştirmekten ötürü buradaki udinleri köçürdü, Ermeni yerleştirirler buraya. Bunu açık aydın neyle görmek olur? Bakın, bu kent harada yerleşir? Bura Kapanlıdır. Burada yine Azerbaycan kentleridir. Bura Şotlandlıdır. Azerbaycan kentidir. Bura Nemirlidir. Azerbaycan kentidir. Bura Yılxıçılardır. Bura Güllücədir. Tüm bu gördüğünüz arazilerin hamısı Azerbaycanlılar yaşayan arazidir. Bir bu kentte yaşayanlar Udinler imiş. Kadimi Azerbaycan torpağının sakinleri imiş. Yüz illerdi, belki min illerdi. Yani ben bilmirəm Albanlardan mı kalıp. Yani bu kentte Udinler yaşıyor. Sırf Ruslar buraları Ermenileştirme politikasını Azerbaycan'dan bugün almağının tarihi 200 yıl, 150 yıl bundan qabaq başlayır. Rusların siyaseti Azerbaycan torpaqlarını almaqdır. Almağı nə tər eləyir? Bu bölgələrə özünə sadiq köpəklərini yerləşdirməklə. Məsəl üçün bu kəndin udinlərini, kənd sakinlərini buradan qovur, sürgün eləyir Vartaşen dağlarına və burada erməniləri yerləşdirir. 1921-ci ildə 300 nəfər erməni artımından çoxalmasından, nəyindən 300 nəfər erməni yaşayıb. Və bu gün 2020-ci ildə bu Seysulan kəndinə görə bütün bu gördüyünüz Azərbaycan kəndlərini güya ki erməni öz erməni kəndini qorumaqdan ötürü aldı və əlində saxlayır. Bu çox məntiqsizdir, elə deyil mi? Yəni 100 dənə, 200 dənə, lap 1000 dənə ermənidən ötəri bu boyda torpağı işğal eləsin. Yox. Bu demək ki 1900-cü illərdən də əvvəl başlayan siyasətdir ki, Azərbaycanın mərkəzlərinə yerləşdirilən ermənilər oralarda yaşayır, kök salır, o kəndi erməni kəndi eləyir və oranı da qorumaqdan ötürü ruslar o bölgəni nəzarətə alırlar. Eyni hadisə bu dəqiqə Suriyada da gedir. Suriyadakı bir dənə, iki dənə erməni kəndinə görə Türkmən dağı və başqa-başqa orada müsəlmanlar, türkmənlər yaşayan yeri məhv elədi. Türkmən komandirlərin birinin dediyinə görə Sonsapök döyülən cəhənnəm ateşi olan o silahla bir gündə 700 şəhid verdilər. Ruslar Türkmən dağında türkmənləri pişirdilər, şəhid elədilər. Hətta o dərəcədə zalımlıq eləmişdilər ki, Türkmənistan başçısı, Türkmənbaşı Rusiyaya meydan oxudu. Ey Rusya, sən əgər o türkmənləri orada məhv eləməyini dayandırmasan, mən sənə burada qarşı mübarizəyə qalxacağım dedi. Bəli, belə bir dəhşətli, belə bir faşist bir düşmanın əlindəyik. Bu Seysulan kəndi aprel döyüşlərində alınmaq istəndi. Hətta sevindik ki, alındı. Çünki nazirimizin də fəxrlə Seysulan kəndini azad eləmişik dediyi söz mənim qulağımda hər gün. Hər saat cingildəyir. Bəlkə bu günə kimi də bilməyənlər var ki, bu kənd heç də azad edilməyib. Bu kənd yenə də ermənilərin nəzarətindədir. Bu xəritə 2010-cu ilin xəritəsidir. Bu erməni səngərləridir. Görürsünüz mü? 2010-cu ilin səngərləri. Mən sizə 2019-cu ilin xəritəsini göstərim. Səngərlərin yerinə baxın. Erməni səngərləri. Görürsünüz mü? Səngərləri bir qarış belə geri çəkilməyib. Yenə qırmızı xəttlə, yenə erməni səngərləri. Həmişə dediyim kimi, Qazax bölgəsində dediyim kimi, Aksdafa bölgəsində dediyim kimi, baxın bu xəncəl ucu, bu bir bıçaq ucu, xəncər ucu, nə tər ciyarımızın içinə soxulub və o xəncər ucunu daim sinəmizin içində saxlayır bu düşmanımız. Erməni nə zivildi biz ona qalib gələ bilmirik deyən qardaş bacılarımın hiddətini anlayıram və sizi əmin edirəm ki, bizim düşmanımız
Ermeniden kat kat güçlüdü ve Ermeni onların elinde peşkadı, hatta peşkadan da aşağı seviyeli bir məxluqdular ve ilahir ve ilahir. Mən əsasən başka şeyden danışmak istedim bu yerlerde, bu kapanlı kendinden danışmak istedim mən. Baxırsınız Ermeni ilə ne kadar yaxındadır. Hatta bu kapanlı kendinin içindən keçir Azərbaycan ordusunun səngərləri. Bu evlərdir və evinin səpəri səngərdir. Siz bu qapanlı kəndinin əhalisinin qeyrətinə baxın. Siz bu qapanlı kəndinin dözümünə baxın və fəxr eləyin. Vallahi fəxr eləyin, mən fəxr edirəm. Belə bir kəndimiz var, belə bir kənd əhalimiz var, belə bir qeyrətli, dözümlü. Baxın, erməni. Harada? Burada. Məsafəni ölçüm göstərim. 592 metr. 592 metrdir erməninin postu bu kənddən. 592 metr yaxınlıqda qulluq eləmiş əskərlər. Biz erməninin ağzının içində qulluq eləmişik deyirlər. O səngərlərdə, o zulümlə, o əziyyət. O il yarım ya 6 ay orada kaldıkları müddət. Siz baxın bu kəndə 90-cı illərin qırğınından bəri bu kəndin əhalisi burada yaşayır. Çoxunun da ailəsində şəhidi var. Qadınlarında dul olanı var. Ancaq yaşayırlar. Baxın əkillər, becərirlər. Bəli. Bu kəndin əhalisi bir nümunədir. Tapqaraqonlu kəndinin əhalisi bir nümunədir. Qazağın kəndlərinin əhalisi bir nümunədir. Biz bu millətik. Bizə qaçmaq yaraşmaz. Bizə geri durmaq yaraşmaz. Ermənis olsun, Rus olsun, Fransız olsun, İngilis olsun. Və baxın Qapanlıya və baxın Şotlandlıya, Qızılobiya. Əhalinizdə nə qədər şəhidiniz var kəndinizdən. Və əgər qapanlılar da baxırlarsa buraya, bu videoya xahiş edirəm, onlar da desin nə qədər şəhid veriblər bu döyüşlərdə. Elə də Qızılobalı, Nəmirli kəndinin əhalisi. Yazın xahiş edirəm, şəhidlərinizi yazın. Şəhidinizin sayı sizin, elinizin, obanızın düşmanla nə qədər savaşdığını göstərir, nümunəsidir. Bu Seysulan kəndidir. Və bugün bu kəndin görüntüsünə baxaq. 2018-ci ilin şəkli, erməninin bir postu var. Aprel döyüşləri vaxtı bu kənddə bir blogger qardaşımız var. Deyir, burada bir taboru solunçapyokla yandırdılar. 70 erməni əskəri öldü. Mən bu taboru burada necə yerləşirdi? Və bu taboru burada nə tər dururdu? Və taboru necə yandırdılar? Solunçapyoku bu kəndin lap yaxınlığında yaşayan bizim kəndin içində bu solunçapyoku buraya nə tər tulladılar ki, buna kəndimizdə zərər vermədi. Çünki idarə olunmayan raketlərdir, təxmini atılan bir silahlardır. Ümid eləyək ki, düz deyir, burada çox böyük sayda erməni yandırmışıq. Ermənilərin özlərinin paylaşıb göstərdiyi videolarda 20 şəhidimizin görüntülərini göstərmişdilər. Bir dənə də yollar açan tank idi. İstədim böyük bir video hazırlayam, ancaq başqa heç bir yeri göstərməyə imkan vermədim. Sağ olun, sağlıqla qalın.